Əziz izləyicilərim, çox gözəl bir ailənin qonağıyıq. Mənzil satılır, görürsünüz maşallah, sözlə nələr yoxdur. Allah hamı sifəsini belə zəngin eləsin. Evdə bir istilik var, gözəl bir hava. Kim bu evi alsa, Allah onun başına ruzi yetirəcək. Çünki evdə o havanı hiss edirsəm. Deməli, mən sizə məlumat veririm, bu Papani körpüsünün yanında, Tiblisə gedən bu yoldan Papani yol ayrılır. Qələbə dairəsə gələn yolun sağında belə bir novastroy qədər. Deməli, 18 mərtəbənin 5-ci mərtəbəsindəyik. 114 kvadrat 3 otaqlı mənzildir. Belə bir şirin mənzili satılır. Mən sizə tanış edeyim, üzüm yeyə. Mən qapıdan girirsiniz. Qapıdan girdim, bax, belə bir hol. Yer parketdir. Burada süvenir qablar, burada paltar şkafı var. Burası gardrop kimi, yəni banka balon qoymaq üçündür. Maraqlı proyektdir. Belə alırsan, sayını yaşayırsan, yəni qiyməti də yaxşı münasibdir bu evə görə. Qonaq otağı burada yerləşir. Keçə qonaq otağına. Bax, bu qonaq otağıdır. Sadə, səliqəli. Balkonu var. Balkondan sizə dedin həmən o Papani körpüsü görsənir. Sizi çıxarmayacağım balkona. Paltarlar çəriblər. Onu geçsən buradan baxasın. Pərdələr alayım. Kondisioneri, kombis, hər şey var. Zaten kondisioneri görürsünüz. Bax, düz o Papani körpüsüdür. Keçir o bisotaklara. Baxaq. Mətbəx. Zəhmət olmasa mətbəxə baxın. Belə bir mətbəximiz var. Burada botanikadır. Güllərə baxın, necə maraqlı dibçəklər. Burada bir iyi gəlir. İnandırım sizə ki, yəni bunu reklam üçün demirəm də, tam sələmir. Siz bu evə gələndə bu iyidən feyzab olasınız. Adlarını bilmirəm, amma çox maraqlı iyidir. Nə adlardır bunlar? Mən də bilmirəm, amma maraqlı bir şeydir. Botanik yoxdur. Balkon burada da var, əzləyicilərim. Baxın, eyni proyektdir. Kombi var. Orada kondisioneri var idi. Burada kombi var. Xaldeli falan mən bir sözlə qalacaq əşyalardan. Ətam əşyalı. Tam yox, bir qismi qalacaq. Əşyaların bir qismi qalacaq əzləyicilər. Yəni qiyməti daxil olacaq. Yəni danışıqdan asılı. Bakı balıcı şəhərdir. Hamı bilir qohum əqrəba çıxır. Söhbət edir, yerli çıxır. O barədə razılaşma olar yəqin ki. Keçək öbür otaqlara. Üz istəyirəm. Buyurun yataq otağına baxın. Aboy filan cırılma. Bir də Tural, kupça var, ipotekaya yararlıdır. Bir də kupçası da var, qardaşım deyən dediyi kimi. Yəni kimsə, o demək deyir, yəni biz ipotekaya veriliyor. Kupçası var, götürsən kupçasını, geyirsən banka filan danışıla aparsan, o boşa bankla danışılan məsələdir. Əsas o kupçası var. Bu umumi evin hamamıdır. Umumi hamamıdır. Baxın zəhmət olmasa. Baxandan sonra gələn əyləşir, üzüm yeyə söhbət edəyək qiymətini. Tam bir qaldı. Orada bir dənə otaq var. O otağı da görsündü. Deyim, oğlan Quran gördü, aşı gördü, Quran yatağına çıxdı, mənim onun için. Bu da uşaq otağıdır. Yəni belə biraz lampiçkan, bir hissi yanmır deyə qalanıq, amma belə çox işıqlı. Əsas nədir? Əsas odur ki, evdə polda bir problem yoxdur, parketdir. Divar kağızlarında qopma yoxdur, neysə əlgəzdirilməyəcəkdir, yəni onu demək istəyirəm. Baxın belə, damafon da buradadır. İndi keçək qiymətinə. Əyləşin burada, əşək üzüm verim sizə. Yenə mən yiyeyim. Sən də otur. Əzləyəcələrim, deməli 3 otaq 114 kvadr var. Kupça var, 170 min manata. Necədir? Məncə əladır. Gəlin hələ bir azdan razılaşma yeri var. Dedi ki mənə, Tural, biz satmasıyırıq. Yəni razılaşma bilərik də, problem deyil. Əsas müştərilik gəlsin. Gəlin, kupçası falan da var. Götürün, yaşayın, hazır evdə əşyalar da qoyurlar bəzilərini. Kim hazır xeyirli olsun. Görüşərik, sağ olun.